وأن المساجد لله فلا تدعوا مع الله أحدا شُبَهْسİZ Kİ MƏSCİDLƏR ALLAHIMDIR ALLAHDAN BAŞQA HEÇ KƏSƏ DUA ETMƏYİN Məftəhə müsəlliməllar ən birinci təqvalı olmağınıza çağıram Təbii ki, təqva sifətindən ail olmaq Ha santey, insan onun üzərində gərək çalışaq. Ümumiyyətlə hər bir gözəl sifətə, bir rahatçılığa insan nail olmaq üçün onun üçün gərək çalışmalıdır. Otana yerdəş iş, o başl안mır. Dində də belədir, ibadətdə. İmanı qazanmaq istəyirsənsə gərək onun üçün çalışasan. Və bunun üçün elhamdullah iman necə qalxır? Necə artır? İtaatlə, itayətini çoxatmağı ilə və asiliyini tərk etməyin. Onda itaat iman qalxır, imandan ləzzət hiss edirsən və sabit qalırsan. Və həmçinin qardaşlar Quran-ı Kərim oxumaqla, həmçinin peyğəmbər sallallarəsən həyatını oxumaqla, hədislərini oxumaqla və həmçinin sələfin həyatına baxmaqla. Həddən görsən ki, səhabələrin həyatını oxuyanda imanın artmağına təsir edir və təbiinlərin və onlardan da birin istəyir, birin toxunaq, birinin istəyirəm bu gün həyatını toxunaq alimlərdən birinin həyatına o da İmam Əhməd idi. Düz əldənə belə baxırdıq, hələ-belə baxırdım. Hə, e, doğrudan o şəxs, düzdür, alimlərimiz çoxdur. Sahabələrdən sonra təbiinlər var. Sonra onlardan sonra gəlir Əbu Hanifa, Malik, Şafi, Əhməd və s. belə alimlərimiz. Yəni onların həyatını da adam oxuyanda görürsən ki, ə, həm ibrət də alır. Yəni həyatında dərs var onun. Və həmçində imanın artmasına görürsən ki, səbəb olur. Və ümumiyyətlə alimlər dərəcəsi İslamda böyükdür. Mərtəbəsi çox böyükdür. Allah Subhanahu taala buyurur ki, həqiqətən innamə yaxşı Allaha min ibadəhil uləmə. Həqiqətən mennən alimlər qorxar yəni elimlə. Yəni həqiqi qorxu Allah Subhanahu Taala bu ayədə bildirir ki, elimlə olur. Savadla. Savadla insan həqiqi elmə nail ola bilər. Savadla həqiqi yəqinliyə nail ola bilər. Qəlbi amellərlə. Həmçinin də savad, savad savadla ibadət düzələr. Ona görə elmə din böyük yer verib. Fərqi yoxdur dini və ya dünyavi, fərqi yoxdur. Elmin Çünki dinimiz elimizəndədir, əsası də elim. Ona görə və İmam Əhməd Rəhiməhullah və həminin sələflər də bu bildiriblər ki, yəni ə, ibrət almaq üçün kişilərin həyatını oxumaq, kişi adamların, mərd adamların həyatını oxumaqda fayda var. Və ona görə İmam Əhməd məsələlərdən biridir. Və adı da Əhməd ibn Muhammed ibn -i, İbn Həmbel Əş-Şeybani və əsli Bəsrədən idi, əqli idi. Yəni xalis Ərəb idi. İmam Əhməd. Əsli Bəsrədən idi. Və Hicrətin 164-cü ilində dünyaya gəlir. Dünyaya gəlməmişdən qabaq və ya gələndən sonra bir müddətə atası dünyasını dəyişir və anası böyüdür. Anası böyüdür və İmam Əhməd Rəhiməhullah, yəni 15 yaşından artıq başlayır elm öyrənməyə. Elm öyrənməyə və Ə, artıq başlayır 20 yaşında artıq başlayır səfərlərə getməyə. Elmə dalınca. Məsələn Yahya ibnü Meyəndən gedir Yamanə. Sonra gedir Məkkəyə. İmam Şafi ilə görüşür. Və İmam Şafi İmam Əhmədin müəllimlərindən biri olub. İmam Şafi, rahimehullah. Və Şafi hətta özü deyir. Şafi özü deyir ki, mən Bağdadı tərk edəndə İmam Əhməd kimi elmində Fikdə əfsəl adam görmədim. Yəni İmam Əhmədi müəllimi özü tərifleyir. Müəllimi özü tərifleyir İmam Əhmədi. Və həmçinin İmam Əhmədlən əhlüsü ilə təyin edilirdilər. Sələf olmağın təyin edilirdilər. Ona görə sələf o vaxtı deyirdilər ki, əgər kim ki İmam Əhmədi sevirsə, bilin ki əhlüsünnədir. Və kim ki İmam Əhmədi sevmirsə Ona qarşı nifrəti varsa, biliyən ki, əhli bir adıdır. Yəni onunla, əhlüsü ilə, əhli bir adını tanıyırdılar. Ayırırdılar. Və həmcinin qardaşlar, yəni bu zül böyük dahi şəxs həmcinin həmsə elmi cəhətdən çox güclü idi. Xüsusən həfsində deyirlər çox yüz minlərlə hədis əzbər bilirdi. Oğlu deyir ki, Abdullah, Abdullah oğlu deyir ki, deyir atamla hərdən deyir otururdum. Atam mə deyirdi ki, o hədisi, hədisi oxuyanda deyir, "Atam deyir sənədidir." Yəni o hədis kimdən? O kimdən? O da kimdən? O da kimdən ta va belə sənədidir də. Hamısını bilirdi. Yəni 100 minlərlə hədisin. Sonra deyirdi ki, "İndi sənəd oxu." Sənədə oxuyurdu, deyirdi, "Bu sənədlə hədis budur." Bu sənədlə bu hədis gəldi. Yəni o cür insan elmində çox güclü idi. Və oğlu deyir ki, atam yəni belə müzakirə eləyirdi və bu da çox böyük, yəni ağır məsələlərdir. Və həmçinin balacığım buna baxmayaraq təvazökar idi, helimli idi. Belə təkcəbirli yox idi, fəxrləməzdib onunla. Həyalı idi, çox şiddətli həyalı idi. Və həmçinin və böyük ədəb sahibi idi. Gözəl ədəb, o sifətlər, gözəl sifətlər, sifətləri cəm eləmişdi İmam Əhməd Rəhiməhullah. Və həmçinin də Quran-ı Kərim daha aydındır, Quran-ı Kərim hər həftə artıq çıxırdı, o şək şey yoxdur. Yəni o vaxtı, qardaşlar, o vaxt elmə başlayanlar birinci əzbərləyirdilər Quran-ı Kərimi. O birinci addım əzbərləmə idi. Yəni Quran-ı Kərimi mütləq əzbərləməli idi. Yəni uşaqların çoxusu əzbər bilir. Düzdür, elhamdullah indiyə də, indi də yəni əzbərlənlər qonaq. Bu da Quranın xüsusiyyətlərindəndir. Məsələn, görürsüz, xristianlarda belə şey yoxdur. Yahudilərdə məsələn, Tevratı və ya İncili əzbər bilən. Amma müsəlmanlarda elhamdullah uşaqlar da əzbər bilir. Ta peyğəmbər sallallahu əleyhi və səlləm vaxtından indiyəcən. Ona görə Quranı dəyişə bilməyiblər. İstəyiblər, lakin bacarmayıblar. Çünki hamı əzbərlənir. Kitabda dəyişə bilərsən nöqtəni, hərfi kəlməni, və lakin cümləni, və lakin insandan heçsində dəyişə bilməsan. Və bu da Allah, Quranın xüsusiyyətlərindəndir, qardaşlar. Və həmişə görüşürəm bir gün, yəni maraqlı şeyxin, yəni siz İmam Əhmədin həyatında misallar çoxdur, yəni ibrət alan, yəni çox ə, dahi şəxs olub, ümumiyyətlə alim, böyük alimlərdən olub. Və özü də ə həccə gedib 2 dəfə ayaqla. Başla İraqdan Məkkəyə ayaqla 2 dəfə gedib həccə. Və həminsin bizə də deyir İmam Şafeyinin oğlu deyir ki, İmam Əhməddən görüşdüm. Hə soruşdu mənim hal ahvalımı və sonra dedi ki, atam 6 nəfərdən biridir, hansı ki, daima onu dua eləyirəm. 6 nəfərdən biri və onu göstərir ki, müəllimlə tələbənə rəsulullah münasibət. Yəni tələbə, duvalı müəllim üçün. Şəhirdə də oğlum müəllim də dua eləyir, lakin görsənil ki, münasibəti, yəni tələbə ilə müəllimin münasibəti. Dedi ki, oğluna Şafinin aton 6 nəfərdən biridir ki, hansı ki ona mən deməli dua eləyirəm. Hətta bir gün soruşdular ki, ya İmam Əhməd biri 100 min hədis bilsə, fitva verə bilər? Dedi, "Yox." Dedi, "200." Dedi, "Yox." Dedilər 300. Yenə dedi, "Hətta 500-ə çatanda dedi ki, ey bətvəz, hə indi danışa bilər. Yəni indi fitva verə bilər. Yoxsa o vaxt, yəni o vaxt bəley idi. O vaxt bəley idi. Ona görə İmam Malik deyir ki, 21 yaşı var idi. Deyir, 70 dənə mədinədə alim şahid oldu ki, mənə elimin var. Ondan sonra başlan danışmağa. 70 də alim şahid cihadlı idi. Amma indi bir də ayın hərfi kifayətdir. Ayın hərfi öyrənsən, bir də kompüterin varsa qutarda alim sən. Kompüter olmalıdır ya mütləq. E, yəni sələf oğl belə idi. Ona görə yəni bərəkət də var idi, hörmət və sair. Həmçinin kişilik də var idi. Və həmçinin qardaşlar deməli özü də keç evlanım. Yəni elimə Alimlər bəziləri görürsən ki, düzdür az az bir qismi evlənmir bəttə. Yəni elmə həsrliyiblər həyatın. İmam Əhməd də 40 yaşında evləndi. 40 yaşında evləndi yoldaşı yoldaşı deyir ki, e, nə qədər yaşadıq ondan sonra 20-30 il. Aramızda heç vaxt, yəni söhbət olmayıb. Bunu göstərək ki, hətta şəxs ailədə də ailədə də özünü necə aparırdı? Alada da münasibəti necə idi? Yə bu da mühümdür qardaşlar. Mühümdür. Və çox misallar var həyatından. Və lakin ən belə görsənən ə, misallardan məsələn, hətta indi də misal çəkilir onun sabit olmağa haqqında o imtahanı keçəkildi Quran məxluq olmaq məsələsində. Çünki Məttəzili əqidəsinə görə Quran məxluqdur. Yəni Quran bizim əqidəyə görə Quran Qur'an-Kərim Allahın kalamıdır. Oradakı sözlər Allahın sözləridir. Mütəzillər gəldilər, dedilər ki, "Yox, o sözlər məxluqdur." Yəni necə ki hər şey xalq olunub, Qur'an da məxluqdur. Amma Qur'an məxluq demək olmaz. Qur'an Allahın kalamıdır, məxluq deyil, xalq olunan deyil. Ona görə Qur'an-Kərimə icazə verlib and içməyə. Necə ki məxluq deyil, ona görə Amma məxluq olmaz. Demək olmaz qan daqqı, işıq haqqı, ev haqqı, ət haqqı və s. Demək olmaz. Çünki onlar məxluqdur. Ya andı səndə yalnız Allah'ınla içməlisən. Qur'an ona görə and içmək olar. Çünki nə üçün məxluq deyil? <coughs> Allahın çalamıdır. Mu'təzilələr gəldilər, dedilər ki, Qur'an məxluqdur və o vaxtı Abbasi xəlifələrinin bəzilərini təsir etdilər. Ətrafında oldular, təsir etdilər. Və Məmunun vaxtında Abbasi xəlifələrindən biridir o qəbul edir bəğidanə. Və məcbur edir, başqalarını məcbur eləmək ki, hamı bu əqidədə olmalıdır. Deməli ki, Quran məxluqdur. Və başdırdılar alimləri döyməyə, incitməyə və çoxusu da qorxur və sair. Didlər ki, Quran hətta Yahya ibn Ma'in və başqaları dilərcə məxluqdur. Ola, yeni iki nəfər, Muhammed ibn Nuh, bir də İmam Əhməd. Dedi ki, Quran onların kalamıdır. Amma hə, ötəsində biraz qəddar idi. Hə, daha doğrusu mə'mun. Hə. Ə, çağırır. Çağırır Bağdadda deyir, tutun onları, bağlayın əl-ayağını, gətirin yanıma. Hə, İmam Əhməd də yolda, hə, bilir ki, girsə sarayını öldürəcəyonu. İmam Əhməd də yolda deyir ki, "Ya Rəbb, onu mənimlə görüşdürmə." Hə, bula da fallar yolda. Xəbər gəlir ki, Mə'mun öldü. Xəbər yəni ki, Mə'mun öldü. Bula qaytılar təzədən. Bula qaytılar təzədən. Mə'mundan sonra gəlir Mu'tasim. Hə. Mu'tasimdə Mu'tasim çağırır İmam Əhdi. Yenə deyir, onu gətirin. Hə, görüşürlər. Deyir Allahın kelamı barədə nə? Quran barədə nə san? İmam Əhməd deyir ki, Quran Allahın kəlamıdır. Məxluq deyil. Deyir dəlilin nədir? Dey? Allah Subhanahu Subh taala o İmam Əhməd <coughs> o təlilərdən məsələn e, buyurur ki, Allah Subhanahu buyurur ki, "Və in ahadun minel müşrikīn istajā və in ahadun minel müşrikīn istajārak fa'jiruhu hətə yasma kəlam Allah." Təbə surəsi 6-cı ayəni oxuyur. Yəni bu ayədə Allah Subhanahu təala deyir ki, e, hətta Allahın kəlamını eşitsin müşriklər. Yəni burada Allah təala qeyd edir ki, Allahın kəlamı deyil de, məxluq. Sonra Muhtasim deyir ki, bundan başqa dəlilin var? Deyirik ki, var. Deyir, e, Allah Subhanahu təala buyurur ki, "Ər-Rəhman əlləməl Qur'an." Rəhman, Rəhman deyəndən sonra Allah təala deyir ki, Qur'anı öyrətdi. Demə də de, Quran məxluğa öyrətdi. Dedi Quranı öyrətdi. Və deyir yenə, deyir yenə Yasin, vel Quranil Hakim. Yəni yenə Allahın Quranında yoxdur ki, Allahutaala bu kitabı, Quranı Allahnın kalamı məxluq adlandırıb. Həmişə qeyd edilib, özünə nisbət eləyib və deyib ki, Allahın kalamını da açıq aytdım. Və sonra apa deyir, aparım. Aparırlar zindana, sonra deyirlər yenə gətirin. Yenə imtahana çəkillər. 3 gün. Hətta Mətəzillər alimlər gətirlər, qazılar, başlıqla münaqişə, Əhməd sabitdir. Yəni, qardaşlar, insan sabitliyini göstərir. Sabitdir. Və əxirdə Mətəzil alimləri deyirlər ki, bu kafirdir. Yə yəni, bunu öldürün. Xahişlə Moatasimdən ki, ə, deməli ə bunu öldürün. Və ata simdə deməli çağırır cəlladı. Deyir, yox, bunu kılıçla vurub yax. Bunu şallahla yax. Yəni əziyyətlə ölsün. Və çağırır cəlladı, deyir ki, sən ümumiyyətlə şallah vuranda neçənciyə neçə şallaha dözür adam? Deyir, mən şallah vuranda 10-cu da artıq ölür. Şallahlayanda 10-cu da artıq ölür. İmam Əhməd dözür. Şallahlıyırlar İmam Əhmədə. Dözür. Özü də yəni maraqlı şeylərdən deyirlər birinci şallahı vuranda İmam Əhməd deyir bismillah. Hə ikincidə deyir la havla və la quwwata illə billah. Üçüncüdə deyir Allah Quran Allahın kalamıdır. Məxluq deyillər onu. Yani deyir Quran Allahın kalamıdır. Məxluq deyil. Dördüncüdə deyir ki kullən yusibənə illə məktəbəllahu lənə. Tövbe surəsi 6 50-ci ayəni oxuyur. Ha, sonra davuzundan gedir. Asından gedir. Sonra ayılır. Toxunmur sonra Moatasim. Toxunmur, hələ qalır zindanda. Sonra Moatasim də ölür. Gəlir Vasiq. Vasiq ona toxunmur xalifa. Toxunmur, lakin evdustağ eləyir. Evdustağ eləyir, o da ölür. Sonra gəlir Mutavaqqil xalifa. Elhamdullah Allah Taala ona hidayət verir islah elə düz yola. Yəni sünnəni sünnəni yalmağına səbəb olur. İmam Əhmədin səbəbiylə. Və belə bu fitnə, bu imtahanlar qutular. Məsələn, imtihan ən ağır imtahandır. Ağır imtahanda özü də elə abahavə idi ölkədə ki, əgər məsələn kim deyirdi ki, Quran Allahın kalamıdır deyirdilər ki, ona qız verməyin, onunla ticarət eləməyin, ona salam verməyin. Hətta əgər əsirlər Əsirləri qaytarmaq istəyiriksə əsirləri imtahana çəkirdilər. Ağar kimsə deyirdi ki, Quran Allahın kalamıdır, onu götürmürdülər. Dirdilər qaldı düşmənlərin arasında. Yəni o dərəcədə idi. Yəni axır fitnə idi, lakin İmam Əhməd Rəhimullah sadiq kişinin sabitliyindən söhbət gedir. Qaldı sabit. Elhamdullah əziyyət çəkdi. Allah Taala da necə buyurur ki, çətinlikdən sonra asanlıq var. Çətinlikdən sonra Allah İmam Əhməd misaldır. İmam Əhməd misaldır. Ona görə Əli bin Əl-Mədini nə deyir? Əli bin Əl-Mədini deyir, cərhəmullah deyir ki, Allah Subhanahu taala bu dini 2 nəfərdən qorudu. Peyğəmbər sallallahu əleyhi və səlləm sonra. Biri Əbu Bəkr ilə o vaxt ki, riddə döyüşləri başladı. Əbu Bəkr radiyallahu anh sakitləşdirdi o vaxtı, tənzimlədi və bununla Allah qorudu o vaxtı dini və ikinci də qorunma İmam Əhmədin Əbbası xəlifələr vaxtında Quran məxluq söhbətində, deyil, "Allah Təala qorudu dil bu dini." Təsəllü İmam Əhməd siddi. Hətta gəlib deyirdilər ki, digiləndə, digiləndə Tövrat, İncil, Zəbur, Quran bunlar məxluqdur. Bunlar dördü məxluqdur. Yəni qəsdlə Tövri elə, qəsdlə barmaqlarını. Deyəndə bunlar məxluqdur, elə yox. Yəni İmam alimdir. Çünki Sonra cemaat da gözləyirdi İmam Əhməd nə deyəcəyi. Sonra gəl indi başa sal. İmam Əhməd barmaqlarını qəsdilib, yoxsa İncili, Tevratı, Zəburu və Quran-ı Kərimi adam qoymamışdı şüpheyə yer. Sadiq idi və sabit idi. Yəni bu təbii ki, bu misaldır yoldaşlar, böyük alimin yəni elə çətinliklərdən keçməsi, elmi münasibəti alədə dostları ilə Müəllimlə, hakimlə, hakimlə münasibəti. Buna baxmayaraq hakimə dua elirdi. Buna baxmayaraq baxmayaraq hakim küfr eləmişdi. Buna baxmayaraq təkfir eləmədi hakim. Buna baxmayaraq gəlib dedilər ki, çıxax. Ona qarşı çıxax. Dedi ki, yox, çıxmayın. Buna baxmayaraq, vallahi, yəni İmam Əhməd də ona əhlüsünnə vəl-cəmanın, yəni öncədə olan alimlərindən biridir. Yəni nəinki elimi ilə, həm də həyatı ilə, yəni dərslidir, ibrətdir. Ona görə qardaşlar, yəni belə alimlərin, belə alimlərin, belə şəxslərin həyatını öyrənmək, bilmək vacibdir. Hətta təbiq ki bu insana bir daxilən rahatlıq gətirir, daxilən artıq sabitlik gətirir, ciddi olmağa aparır. Ancaq gözəl xüsusiyyətlərə malı olmaq üçün o istiqamətə yönəldir. Eee və hələ belə alimlər çoxdur qardaşlar, Şafii var, Abu Hanifa var, Maliki var, Sabələ var. E, gör peyğəmbərlər nədir? Yəni onların həyatını oxumaq lazımdır. İbrətələr var. İbrətələr var və inşallah hərdən toxunacağıq, elhamdullah, onların həyatına da Allah Subhanahu taala İmam Əhmədə, ümumiyyətlə bütün alimləri rəhmət eləsin. Allah Subhanahu taala bizə işi faydalıdan etsin.